Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikan Səsinin televiziya studiyasında Leyla Kərimovadır. Bugünün əsas xəbərləri. Ukrayna parlamenti deputatların toxunulmazlığını ləğv edib. Taliban kabinetə verilən partlayışa görə məsuliyyəti özlərinə götürüb. Kaliforniya sahillərində dalğıc gəmisi yanıb. Ukrayna parlamenti prezident Vladimir Zelenskinin seçki qabağı kampaniyası zamanı antikorrupsiya vədlərinin bir hissəsi olaraq deputatların toxunulmazlığı ləğv edilməsinə səs verib. Əvvəllər millət vəkilləri yalnız fərdi iş üzrə parlament səsvermesi yolu ilə toxunulmazlıqdan məhrum edilə bilərdi. Lakin sentyabrın 3-də 450 yerlik parlamentdə 373 deputat qanun layihəsinin lehinə səs verib. 3 nəfər bir tərəf qalıb, 28 nəfər isə iclasa qatılmayıb. Biz toxunulmazlığın qaldırılacağına söz vermişik. Ukraynada xüsusi bir statusa sahib olmayan bir adamın belə olmayacağına söz vermişik. Zelenskinin xalqı xidmətçisi partiyasından millət vəkili Aleksandr Dubinski deyib. Bu qanuna səs vermək və bu zaldan kənarda olan insanları burada olanlarla bərabər qoymaq bizim borcumuzdur, o əlavə edib. Səs vermədən əvvəl prezident Vladimir Zelenski deyib ki, millət vəkillərinin toxunulmazlığının tarixin zibil qutusuna atılmasının vaxtı gəlib çatıb və Ukraynalıların 90% bunun baş verməsini görmək istəyir. Müxalifət isə bildirib ki, qanunvericilərin toxunulmazlığının ləğvi onların siyasi motivlərlə mühakimə olunmaları qarşısında həssas vəziyyətə qoyur. Zelenskinin islahatlarla bağlı təəhüdlərinə sadiq qaldığını işarə edən yeni qanun gələn il əvvəlindən qüvvəyə minəcək. RİA Xəbər Agentliyinin verdiyi məlumata görə Gürcüstanın Hakim Gürcarısı partiyası Daxili İşlər Naziri Georgi Qaxaryan namizədliyini baş nazir vəzifəsində irəli sürüb. Baş nazir Mamuka Baxdadze vəzifəsində bir ildən bir qədər artıq müddət olduqdan sonra bazar ertəsi istifa verəcəyini açıqlayıb. Baxdadze istifasını ölkə üçün strateji inkişaf çərçivəsini yaratmaq və həyata keçirmək vəzifəsini yerinə yetirdiyini bildirərək elan edib. O, Facebook səhifəsində uzun bir yazı yazaraq ölkədə zərərli fikir ayrılıqları ilə bağlı xəbərdarlıq edib. O, həmçinin Hakim Gürcü Arzusu Partiyasını gələnə keçirilməsi planlaşdırılan parlament seçkilərinin güclərin hamısının səsinin eşidilməsi üçün açıq olmasını və ölkə siyasətində yeni simalara imkan verilməsini təmin etməyə çağırıb. ABŞ müzakirəçisinin Əfqanistan prezidenti Əşrəf Qani ilə millərlə Amerika əsgərinin Əfqanistandan çıxarılacağı ilə bağlı razılığın əsas detallarını bölüşdükdən bir neçə saat sonra Taliban bazar ertəsi axşam Kabulə törədilən partlayışın məsuliyyətini özlərinə götürüb. Əfqanistan hökumətinin sözçüsü beynəlxalq təşkilatlar və qonaq evləri olan Yaşıl Kənd kompleksindəki partlayış zamanı azı 16 nəfərin öldüyünü, yüzdən çox insanın yaralandığını, bir neçə evin dağıldığını bildirib. Birləşmiş Ştatlar rəsmiləri bundan əvvəl Talibanla sazişin imzalanmasından sonra 135 gün ərzində Amerika əsgərlərinin Əfqanistandakı 5 hərbi bazdan çıxarılması nəzərdə tutan çərçivə razılığı əldə etdiklərini bildiriblər. Birləşmiş Ştatların əskəri qüvvəsini Əfqanistandan çıxarılmasının qarşılığında Taliban Əl-Qaida ilə bütün əlaqələrini kəsməli və Əfqanistan ərazisindən Birləşmiş Ştatlar və onun hansısa müttəfiqinə qarşı terror hücumları həyata keçirilməsi üçün istifadə edilmədiyini təmin etməlidir. Hazırda Birləşmiş Ştatların Əfqanistanda 7 hərbi bazası və 14 min əskəri var. Birləşmiş Ştatların Sahil Mühafizəsi İdarəsinin bildirdiyinə görə Cənubi Kaliforniya sahillərində bir dalğıc gəmisində baş verən yanğın zamanı azı 25 nəfər ölüb, 9 nəfər itkin düşüb. Rəsmilər itkin düşənlərin bazar ertəsi səhər saatlarında başlayan yanğın zamanı gəminin göyərtəsində yatdıqlarını bildirib. Axtarışları bütün gecə və səhər davam etdirəcək. Lakin biz ən pis xəbərə hazır olmalıyıq deyə Birləşmiş Ştatların Sahil Mühafizəsi İdarəsinin kapitanı Monica Rochester bildirib. Rəsmilər Santa Barbara sahilindəki Santa Cruz adası yaxınlığında lövbər salan 20 metrlik dalğıc gəmisində yanğın başlayandan sonra gəminin 6 nəfərlik ekipajının 5 üzvünün xilas edildiyini bildirib. Ekipaj üzvlərindən ikisinin yüngül xəsarət aldığı haqqında məlumat verilib. Rəsmilərin bildirdiyinə görə gəmidə 33 sərnişin və 6 ekipaj üzvü olub. Dorian qasırğası Bahama adalarının sakinlərinə ikinci cəhənnəm gecəsi yaşadıb. Mərkəzi Böyük Bahama adasının şimal sahillərində tərpənmədən dayanan qasırğa bölgədə fırtınalar, güclü yağışlar və daşqınlara müşahidə olunub. Bazar günü gecə saatlarına qədər adada dayanan Dorian yenidən bazar ertəsi hərəkət etməyə başlayıb. Sinoptiklər qasırğanın çərşənbə axşamı gün ərzində adadan uzaqlaşaraq ABŞ-ın Florida ştatına doğru irəliləyəcəyini gözləyir.
Bahama adalarının şimalındakı bəzi bölgələrdə tarixi bir faciə yaşayırıq deyə baş nazir Hubert Minnis bildirib. İndi bizim missiyamız və diqqətimiz axtarış, xilas etmə və bərpa işlərinə yönəlməlidir, o əlavə edib. Bazar ertəsi mətbuat konfransında baş nazir jurnalistlərə Dorian qasırğasının böyük Bahamaya keçməzdən əvvəl Abaqo adasının təsirinə məruz qoyduğunu və adada 5 ölüm hadisəsinin olduğunu bildirib. Minnis Abaqodan alınan ilkin məlumatlara görə indiyədək görünməmiş və çox geniş dağıntıların olduğunu deyib. Birləşmiş Ştatların Milli Qasırğa Mərkəzi qasırğanın gücünün zəiflədiyini, lakin çərşənbə axşamı səhər hələ də saatda 195 km sürətlə əsən küləklərlə müşahidə olunan son dərəcə güclü bir fırtına olaraq qaldığını bildirib. Sinoptiklər Dorian qasırğasının çərşənbə axşamı çox təhlükəli şəkildə Floridanın şərq sahillərinə, çərşənbə günü və cümə axşamı isə Georgia və Cənubi Karolina ştatlarının sahillərinə yaxınlaşacağını gözləyir. Bugünlük bu qədər. Vaşinqtonun Amerikan Səsinin televiziya studiyasından mən Leyla Kəmvisini sağlaşıram. Siz Amerikan Səsi demiş olduğu kimi Amerikanın Səsi nöqtəsində davam edin. Sağ olun, salamat qalın.